Bugün Dövlət İmtahan Mərkəzi tərəfindən birinci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtahanı keçirilib. İmtahan Bakı, Naxçıvan, Gəncə, Şəmkir, Qazax, Ağstafa, Sumqayıt, Mingəçevir, Şəki, Bərdə, Göyçay, Kürdəmir, Şirvan, Sabirabad, Salyan, Lənkəran, Cəlilabad və Xaçmazda təşkil olunub. İmtahanda iştirak etmək üçün 28.864 abituriyent qeydiyyatdan keçib. Onlardan 26.108 nəfər Azərbaycan, 2756 nəfər isə Rus bölməsinin məzundu. İmtahan verənlərin 18.657 nəfəri oğlan, 10.207 nəfəri isə qızdı. 25.699 nəfər cari ilin orta ümumtəhsil məktəblərinin, 2822 nəfər əvvəlki illərin məzundu. 33 nəfər ali təhsil müəssisələrinin, 310 nəfər isə orta ixtisas təhsili müəssisələrinin məzundu. 140 abituriyent xarici ölkə vətəndaşıdır. Ən yaşlı abituriyent 1962-ci ildən, ən gənci isə 2007-ci ildəndir. İmtahan keçirilən şəhər və rayonlarda 118 imtahan binası, 2130 imtahan zalı ayrılıb. İmtahanların idarə olunmasına 118 ümumi imtahan rəhbəri, 353 imtahan rəhbəri, 2667 nəzarətçi müəllim, 366 buraxılış rejimi əməkdaşı, 118 bina nümayəndəsi ayrılıb. Bizim olduğumuz Həştəd İsmaili binada, məktəbdə demək ki, 270 nəfər abituriyentin iştirakı nəzərdə tutulmuşdur. Onlardan demək ki, 92 nəfəri qız, yerdə qalanlar isə oğlan iştirakçılardır. Bu sahədə iştirakçılardan 6 nəfər imtahanla iştirak etməmişdir. Onlardan 1 nəfər qız, 5 nəfər isə oğlan. Bu saatə qədər heç bir qayda pozuntularına, yəni təlimatı pozuntularına rast gəlməmişdir. 2 saatdan sonra istəyən abituriyentlər imtahanı tərk edə bilərlər. Həmçinin imtahanda 29 nəfər fiziki məhdudiyyətli abituriyentin də iştirakı nəzərdə tutulub. Bu abituriyentlərin rahat şəkildə imtahan verməsi üçün imtahan binalarında ayrıca zallar ayrılıb. Gözdən əlillər üçün tapşırıqların oxunması, cavab vərəqlərinin doldurulması üçün fərdi nəzarətçilər təyin edilib. Hərəkət məhdudiyyətli abituriyentlərin bina və zala daxil olması və rahat şəkildə hərəkəti üçün də xüsusi şərait yaradılıb.